Geigel. Perfekt. Ja. Denn. Ya. Sen söyle bak bakkanına. Görürler şimdi gezdir. Orada gezdirler. Yaxşı polislər aşkarlayıb orada, sağ olsun. Neçinci bölməydi o? 7-ci bölmə. 7-ci bölmə? Axı dünən başqa bölmə deyildi. Yox, 40-cı bölməyə zəng edib bəlkə. Nafiyə tabutu gəlin aparın. Aha. 7-ci bölmənin polisləri. 40-cı bölməyə zəng vurublar. Yəqin ki, onda Nasir deyib də onlara ki, mənim adım nədir? Siz görürlər ki, sizin veriş gedib. Aha. Zəng edirlər ki, həmişə buradadır. Aa, polislər efirdə görüblər onu, sonra göstəriblər, görüblər, yəqin telefonda izləyiblər, sonra görüblər o uşaqdır, zəhvurublar 40-cı bölməyə. Sağ olsunlar, həqiqətən də təşəkkür edirəm. Hər birinizi salamlayıram, artıq ikinci gündür ki, yeni mövsümdə qarşınızdayıq. Ümidvaram ki, bax, belə gözəl xəbərlərlə hər dəfə qarşınıza gələcəyik, Allah eləsin. Bilirsiniz, mən sizin hamınızı çox istəyirəm, hamınız üçün yararlı olmağa çalışıram, amma ki, bilirəm ki, özüm də bilirəm ki, hər kəsə yarınmaq mümkün deyil bu həyatda. Amma heç olmasa aranızdan bir neçə insana dəstək ola biliriksə, nə xoş bizim halımıza. Allaha min şükürlər olsun və bir balamız da tapıldı. Xoş gəldiniz siz də. Nə tərsiz? Nə var, nə yox? Gəl, görüm bura, gəl, görüm. Gəl, burada öpüm, heç olmasa orada öpüşüb görüşə bilmirəm sizlə. Nə tərsən, nə var, nə yox? Yaxşıyam, çox sağ olun. Balamız tapılıb gəlibdir, bax hələ. Dünənki itən uşağı idi. Dünənki itən uşağı idi. Xoş gəldin. Nahaq əziyyət çəkmişsiniz. Sən o qədər əziyyət çəkirsən, o qədər zülüm çəkirsiniz, o qədər ehtiyacınız var ki, nə lazımdır bunların hamısı? Allah haqqı lazım deyil. Valla, tam səmimi deyirəm. Valla, yox, həm azdır. Nə yazdı, neynədik ki biz? Heç bir şeyə ehtiyac yoxdur. Gəlin studiyada oturun siz, danışacaq. Bugün Könül xanım da gələcək. Mən elə bu uşağı istəyirəm Könül xanıma da bir göstərək. Bəlkə onun da bir məsləhəti olar. Bizim nevropatoloqumuz Könül xanım da. Yəni, ola bilsin, dərmanlarına bir də baxsın. Bəlkə elə dərmanlar var ki, yeniləmək lazımdır onları. İndi Allahın köməkliyindən Könül xanım da bir dəstək olar da. Gəlin keçək içəri, gəlin, gəlin, gəlin. Və görək nə baş verir? Nə oldu? Niyə yuxa çıxıbdı oğlunuz? Açıb yatmışıq. Saat neçədə yuxa çıxıb? Saat 5-6 ilərində. Tezdənən durub qaçıb. Bir zəngimiz var, səbirli olun. Alo? Təmkin bəy, nə xəbər var? Bölmədən zəng gəlir, 40-cı bölmədən. Tapılar. Tapılır! Hop! Şükür! Gözünüz aydın olsun! Təşəkkür edirəm 40-cı bölmənin əməkdaşlarına, polis əməkdaşlarına. Təşəkkürümü bildirirəm 7-ci bölmənin polis əməkdaşlarına. Çox sağ olsunlar ki, biganə qalmadılar və bizim bax bu balamızın tapılıb ailəsinə qovuşmasına çox böyük bir dəstək oldular. Həqiqətən də mən çox sevinirəm ki, belə dəyərli polislərimiz var və güvənliyik. Mən çox minnətdaram sizə, çox təşəkkür edirəm. Bəzən elə hallar olur ki, məsələn, dünən də çox qəribə belə bir hadisə yaşanıbdır. Bilmirəm, Bakının hansı Sumqayıtdaydı, səhv eləmirəmsə, belə, yoxsa Xırdalanda mı belə bir hadisə? Gecə vaxtında cəmaatın evinə silahlı baskın olub, adamın başına silahı diriyiblər və ondan 30 milyon mu, nə qədər mi, belə bir pul istəyiblər və saat 21:00-da ilə anındaca polisin apardığı reyd nəticəsində, yəni o necə gəliblər üstünə adamı tutublar və həmən də götürüblər hadisə yerindən. Yəni, doğrudan da siz olmasanız, mən tam səmimi deyirəm, siz olmasanız nə edərik? Həqiqətən də nə yaxşı ki varsınız və nə yaxşı ki bizim əsayişimizi qoruyursunuz. Mən sizə minnətdarım, mən sizə təşəkkürümü bildirirəm. Bir Zaur Baxşəliyev olaraq, bir vətəndaş olaraq, bir aparıcı olaraq. Yəni, həqiqətən mən görürəm, belə hallar
şükür Allaha ki, Azərbaycanda vüsət almayıb. Yəni, belə geniş vüsət almayan hallardır. Amma belə hallar olduqca anında belə onun qarşısını almaq və onun haqqında tədbir görmək, bax, bu təqdirə layiqdir və bu görevinizi nə qədər dürüst və düzgün yerinə yetirdiyinizin şahidi oluruq və təşəkkür edirik sizə. Çox sağ olun. Minnətdarıq sizə. Və birazdan o anonsumuzu da, mən dünən vaxtımız olmadı, mənim vaxtım qalmadı onu sizə təqdim eləməyə. Amma bugün mütləq həmin anonsu və həmin materialı mən sizə təqdim eləyəcəm. Bugün studiyamda dəyərli ekspertlərimiz var. Mənim çox hörmət bəslədiyim, çox saygı duyduğum dəyərli psixologumuz Könül xanım var. Xoş gəlmisiniz. Mən sizi salamlayıram. Həmişə siz gələsiniz. Bilirəm, işləriniz çoxdur, Könül xanım. Amma yenə də vaxt ayırıb gələ bildinizsə, mən sizə minnətdaram. Həqiqətən minnətdaram sizə. Və Azərbaycan Respublikasının Vəkillər Kollegiyasının üzvü Vəkil Əkbər Yusifoğlu bizimlə bərabərdir. İki daha etkinimiz var. Mən onları ekranlarınıza gətirmək istəyirəm. Diqqətlə izləyin. Birazdan bir ev barəsində də sizə danışacağam. Adam evi antisanitariyaya çevirib, zibilxanaya çevirib. Bu evin içərisində İnanın ki, orada nələr yoxdur da. Yəni, bütün küçəyə kim nə atıbsa, adam yığıb gətirib evinə. Dəhşət bir şey. Yəni, təsəvvür edin, buna baxın. Yəni, heç zibillik bu səliqəsizlikdə olmur, sözün açığını deyim. Yəni, mən baxanda şoka düşdüm. Və bundan doğru təsəvvür edin ki, bir antisanitariya şəraitini yaradıb və bütün bina bundan əziyyət çəkir, bütün cəmaat bundan əziyyət çəkir, qonşular bundan əziyyət çəkir. Və dəhşət bir vəziyyətdir də. Yəni, burada nəfəs almaq belə mümkün deyil. Nəinki yaşamaq. Biz çəkiliş heyətini göndərəndə dedim, sən Allah, bir 3-4 dənə maska taxın üzünüzə, bir ağzınıza maska taxın ki, mikrob zad keçər falan, belə özünüzü spirtləyin. Niyə belə bir şey baş veribdir, nə baş verir, niyə görə bunlar olubdur? Bunları birazdan danışacaq sizdən, amma mən öncə istəyirəm ki, studiyamızda sizi bir daha salamlayım. Mən təşəkkür edirəm bizə güvəndiyinizə görə. Gəldiyinizə görə minnətdaram. Balamızın, məncə o həm də serebral iflicdən əziyyət çəkir, hə? Belə baxıram ki, əlindəki sinir problemi yaşayır. Uşaqlıqdan belədir bu uşaq? Yox, 3 yaşından sonra oldu. 3-cü sinifdən sonra oldu? Yox, 3 yaşından sonra. 3 yaşından sonra oldu. O dünə dediyi periyyətdən sonra iğnə vırıldı, komaya düşdü bu. Aha. Ondan sonra bir əziyyət oldu. Çox maraqlıdır ki, bu iğnəni, bu peyvəndi niyə görə? Siz tez-tez eşidirsiniz də bu sözü ki, məsələn, peyvənddən sonra. Bu, sübutunu tapmış bir versiya deyil. Çox vaxt valideynlər deyir ki, yəni peyvənd vuruldu, uşağımda ondan sonra hər hansı bir problem baş verdi. Hələ bunun köklü olaraq kökünü tapan olmayıb ki, autizmdir, serebral iflicdir və yaxud da digər xəstəlik, anadan gəlmə xəstəliklər. Kökü nəyə bağlıdır? Bu uşaqda serebral iflicdir desəm, konkret olaraq rehabilitasiya görməmiş bir uşaqdır. Meningit başlamış, meningit. Aparmısınız rehabilitasiyaya yoxsa? Hər yer aparmışıq, sonra rehabilitasiya. Heç bir şey olmadı mı? Yox. Yaldaşının da problemi var, gezdi, qayıtmır. Hara getmişdin sən? Zarbı, gezir. İncitmişdin hamımızı. Dünən hamımız burada körəlmişdi, pis olmuşduq. Bir de eləməzsən yəqin ki. Canım, bir də eləmə, yaxşı? Bir də getmə, yaxşı? Mamanı incitmə. Ağlamışdı, maman ağlamışdı. Ana ağlamışdı, ananı ağlatmaq olmaz ki. Hə? Yaxşı elə. Keçin, indi əyləşin, bax, bu deyil, bu kreslolarda zəhmət olmasa. Çox qəribə bir şeydir ki, Zahar, belə uşaqlar, autizmli, əqli gerili, Down sindromlu uşaqlar, məsələn, serebral uşaqlar heç bir şeyi anlama qavraması zəif olsa belə sevgini duya bilirlər. Bir qəribə sevgi verib, sevgi almağı bacarırlar. Sən məni tanıyırsan, məni tanıyırsan, məni. Autik spektri də var, hə? Sən məni tanıyırsan. Adım nədir? O sizin baxışınızdan, ona münasibətinizdən izləyir. Sənə quzu kəsim. Sənə quzu kəsim. Zahar bəy, hələ cəzə versəydiniz bu yeni sezonda sizi hamınızı həbrik edəyəm. Çox sağ olun, təşəkkür edəyəm. Mənim də bir vicdan borcum var. Mən yadımdan çıxdım. Ev yox, olan şey. Şükürlər Allah, hakin ilk adımı bu sezonda uğurla başlamışsınız. Davamı gəlsin. Şükür Allah. Bu, siz polislərlə bağlı fikir söylədiniz. Hazırlanan və törədilən cinayətlərin qarşısını almaq üçün Azərbaycan polisinin dünən keçirdiyi əməliyyat axtarış nəticəsində
o cinayet törətmək istəyən şəxs, törədən şəxsin qısa müddətdə həbs olunması bütün Azərbaycana və bütün dünyaya mesajdır ki, Azərbaycanda kimsə hansı bir cinayət törədərsə və törətməyə hazırlarsa və cəhd edərsə, həmən qarşısı alınar. Dərhal ona qarşı dərhal alınacaqdır. Bir yəni, daha bu çox uğurlu önəmli olsun, bir şeydir. Çox önəmlidir. Yəni bilirsiniz, biz elə bir mühitdə bir ölkəyə gəlmişik, elə bir ölkəmizə elə bir səviyyəyə gəlib çatıb ki, dünyanın hər bir yerində cinayət var. Hər bir yerində. Ən sivil cəmiyyətlərdə belə cinayət var. Hər yerdə var. Heç ağlımıza gəlməyən elə ölkələr var ki, adını bəhbəhlə çəkirik, təmtaraqla təqdim eləyirik, filan ölkə, bəşmən ölkə, amma içərisində elə küçələri, elə dalanları, elə məhəllələri var ki, ora girmək mümkün deyil. Kriminal aləm baş alıb gedir orada, kriminal bir dünya var orada. Yəni, söhbət ondan getmir. Şükür Allaha ki, indi Azərbaycanda gecə, gündüz, nə vaxt istəyirsən, ailənlə bərabər, uşaqlarınla bərabər, balalarınla bərabər rahat-rahat gəzə bilirsən, dolaşa bilirsən. Kiçik belə hadisələr baş verir, bunların da qarşısını şükür Allaha bizim polislərimiz qarşısını alırlar. Mən təşəkkürümü bildirirəm. İşlər Nazirliyimizə, prokurorluğumuza, ümumiyyətlə güc strukturlarımıza təşəkkür edirəm. Çox güvənlik. Mən də oradan çox güvənli olduğumu hiss eləyirəm. Nədən deyirəm? Mənim biz Instagram səhifəmdə bir şey paylaşmışdım, post paylaşmışdım və təq etmişdim Polis Azərbaycanı da. Siz inanmazsınız, bəlkə bir 20 dəfə, 30 dəfə mənə onunla bağlı zəng gəldi ki, bu məsələniz həll olundu mu? Bununla bağlı müraciətiniz həll olundu mu? Deyə mən təşəkkür eləyirəm. Doğrudan da var olasınız. İnatlarım sizə. Görünüş olaraq hər kəs insan kimi görünə bilər də, amma daxildə hər kəs insan deyil. Bu artıq bir stigmaya çevrilmiş bir tendensiyadır. Həyatımıza, evimizə, yəni öz şəxsi zonamıza ən azından insanları buraxanda belə ehtiyatla buraxmalıyıq ki, biz bilmirik hansı insan bizim həyatımıza nə məqsədlə girir, hansı Bəli. İnsan niyə girir. Məsələn, o oğurluq eləyən insan, silahlı baskın eləyən insan, mən 100% əminəm ki, tanıyan, o bayaq Əkbər müəllimlə danış, niyə bizim bizə baskın eləmirlər ki. Çünki biz elə deməsən yox, yəni ən azından uzaq başı maaş kartımızı uzaq başı maaş kartımızı götürüb oğurlayacaqlar da başqa nəyimiz var ki? Yəni ən azından ona görə yəni düşünürsünüz ki, bunun insanlar. Kökündə hansısa münaqişələr də dayana bilər, şəxsi münasibətlər də dayana bilər. Mütləq şəkildə insanı tanıyan insanlar da ola bilərlər. Yəni zabit cinayətin hansı motivin asılı olmayaraq hazırlanmasından baş verməsindən sonra kimsə qisas Tamam, oğru, adı nə qoysan qoy. Amma qarşısını bir tez alması əsas verir ki, fikrimi söyləyək ki, bununla bağlı. Bəli. Yəni, bu cinayət törətmək istəyən şəxslərin dərhal cəzası alınacaqdır. Yəni, ən azı dərdinizi danışa biləcəyiniz bir ünvan və bir yer var. Ya baxırıq, Allah hamına razı olsun. Başda siz olmaq şərti ilə. Bax, orada bizi, belə də şikayətçilərimiz, burada o şikayətə qarşıq verən cavabdehimiz, iddiaçımız zəhətə. Müşahidə şuramız, eyni zamanda da burada dəvət olunan Respublikanın, belə deyək ki, tanımış, seçilmiş ziyaları. Və buranın siz idarəsi, belə mən bu subyektiv fikrimi, balaca bir parlamentdir də burada. Yəni, insanlar yığışır, insanların fikrini dinləyirik və eyni zamanda düşdüyü vəziyyətlə bağlı qarşılıqlı fikrimi apararaq bunu ictimailəşdiririk. Yenə də söyləyirəm, bugünkü bu, dünən o elandan sonra uşağın tapılması bizim bu sezonda ilk böyük uğurumuzdur. Bəli, təşəkkür. Təşəkkür edirəm, çox sağ olun, minnətdaram. Və bir iki şəkilimiz də var, onları ekrana gətirin zəhmət olmasa. Yaxın oturun, baxın bu şəkillərə ki, görün, tanıyacaqsınız bu adamları, yoxsa yox. Birazdan həmin o məşhur insanla bağlı olan anonsumu da təqdim edəcəm və canlı bir bağlantı eləyəcəm. Bu canlı bağlantı çox vacib bir bağlantıdır. Yəni, dünənki gündən çox bağlıdır bu bağlantının olması. Mən düşündüm ki, bu önəmlidir və indi hal-hazırda
da ola bilər və nə edə bilər? Bunun başlanğıcı da psixologiyaya bağlıdır. Çünki müəyyən qədər ödənilməyən tələbatın fonunda başlayır bu. Bunun sonu da psixologiyaya bağlıdır. Yəni daha ağır fəsadlar verə bilər. İnşallah Eynən. Reklamdan qayıdır. Eynən, qayıdacaq və reklamdan sonra davam eləyəcək. Canlı bağlantımız kimin evində olacaq? Od püskürəcək adam. Rəsmən od püskürəcək. Dünən mən telefonla ondan danışanda o dedi ki, sən nə danışırsan, deyir. Mən izləyirəm, deyir, hər şeyi. Mən hər şeyi izləyirəm, sənin proqramında gedən hər şeyin nöqtə virgülünə qədər izləyirəm, deyir mənə Zaur. Sən nə danışırsan, deyir, mən deyəcəklərim, bax, bu, o nənəm həmişə deyirdi, deyirdi, dənciyim doludur. İndi o dənciyi dolu insanlar, insan birazdan canlı bağlantıda bizdə burada olacaq və deyiləcək sözümüz var. Bu kişi isə buraya bəs yerə gəlməyib. Mən əslində o kişinin qızını da burada gözləyirdim. Sənin qızını da burada gözləyirdim mən. Niyə gəlmədi bilmirəm. Amma yəqin ki, gələr. İndi hər şeyi danışacaqsan özün. Məzara aparan sevgi. Xırdalan qəbir sağınlığında benzin tökür üstünə yandırır. Gənc müğənni Həmidənin acı talihi. Doğrudan mı sevgilisi onu diri diri yandırdı? Göz yaşları qurumayan anadan şok açıqlamalar. Az sonra. Ah Elmir, ah Elmir, vah Elmir. Elmir gəldi stüdyamıza, Azərbaycan İbrahim tatlı səsi. Mən indi də sənə elə deyirəm. İndi də sənə elə deyirəm, çünki bilirsən niyə? Çünki istedad heç vaxt batmaz. İstedad bir ilahi vergidir. Allah onu verdisə sənə, verdi demək. Elmir də asıllıqdan əziyyət çəkir də, onda da bu cürə təzahür eləyib. Şəkildə gördüyünüz, bax bu aşağıda gördüyünüz Mahmud Kəmaloğlu Vəkilovda, Məlikovda İqramanyadan əziyyət çəkir və demək olar ki, 3 gündür bu adam yoxdur. Görənlər xahiş eləm, bizlə əlaqə saxlasın. Mən Könül xanımı da salamlayıram, nevropatoloqumuzu. Xoş gəldiniz, səfa gətirdiniz. Salamlayıram hər kəsi, hər kəsi, studiyamızda olan hər kəsi. Son şansdan burada bizim dəyərli rəhbərimiz Ruslan Heydarov var, Qurtuluş Rehabilitasiya Mərkəzinin rəhbəri Ceyhun Salmanov, mərkəzin proqram rəhbəri, klinik psixologu Məmməd Rıza Qafarov buradadır, psixolog Qurban Orucov buradadır. Hamınızı salamlayıram, hər biriniz xoş gəldiniz. Və bugün bir görüşümüz ola bilər bu studiyada. Hələ bu irəliləyən dəqiqələrdə olacaq, mütləq izləyin. Amma o canlı bağlantı ki var, mən bayaq sizə söylədim və bir anonsumuz da var, onu da sizə təqdim eləyəcəm biraz da. O canlı bağlantıda dünən adam od püskürürdü, rəsmən, bar-bar bağırırdı. Dedim, mən hər şeyi efirdən eşitmişəm. Mən bilməzdim ki, belə şeylər baş verir. Siz təsəvvür eləyə bilirsiniz. İndi birazdan danışacaq bu barədə. Elmir, oxumağa hazırsan yoxsa danışmağa hazırsan? Hansına hazırsan? Danış görək. Oxusa elə bir danışır da, inşallah. Amma Zahar bəy, o bir axı bir ifadə işlədi, Allahın verdiyi sərvət, Allahın verdiyi ruzu, Allahın verdiyi o səs. Bunların arxasına axı, gələk Allahın verdiyini görək qoruyub saxlayasan axı. İndi hər adamda da olmur da. Onu deyəcəkdim, indi biz onu ittiham eləyə bilmərik də. Hər hən bir həyat tərzi var, hər hən bir talib var. Sadəcə olaraq bu cəmiyyətə bir mesajdır ki, yəni Allah qəsənə verirsə, onu qoru saxla. Nə olar Allahın rızası üçün. Adam var, var bəs onda biz elə görünən tərəf adətən narkomaniyadan, içkidən asıllıq olan, oyun asıllıq olanları olur. Bəs vicdanını...
təkrar olaraq sabahdan qutaracağım. Atama sənədlər, Qurana and içmələr, tövbə etmələr. Uşağının canına and içmək. Ki və s. belə-belə mənəviyyatını çökmək dərəcəsi, yəni dip halına gəlib çıxmış, bir hala gəlib çıxmışdım. Elmir, bilmirəm, yəqin ki, mən ümumiyyətlə reabilitasiyadan bura nə qədər insanlar gəlibsə, reabilitasiyada olan nə qədər insanlar gəlibsə, onlardan soruşanda ki, necə başladım buna, onlar heç vaxt onları o yola dəvət eləyənlərin adamların adını çəkmirlər. Yəni, bir nəfər var da. Yəni, 2005-ci ili mən xatırlayıram ki, orada İlhamə Quliyeva, Zülfiyyə Xanbabayeva, Sevdəl Əkbərzadə, Nadir Axundov, Faiq Sücəddinov, o insanlar sənin istedadını, hətta bir çıxışına mən qulaq astım, o çıxışda onlar söz tapmadılar deməyə ki, biz nə deyək bu adama, bu adama nə deyə bilərik ki? Amma mən düşünürəm ki, bəlkə də düzgün deyil o yola dəvət eləyən insanların adının gizlədilməsi. Mənə əslində, görə düzgün deyil. Əslində, heç bir insanı heç kim hansısa bir yola dəvət eləmir. İnsan özü-özünü ruhsal olaraq ac olduğu üçün orada tamamlamağa çalışır. İnsan dərk eləyir ki, o mənə ziyanlıdır müəyyən müddətdən sonra, indi ondan aldığım zövqü müəyyən müddətdən sonra ala bilməyəcəm. Dərk eləyir. Sadəcə olaraq içində olan o boşluqlar, o puzzle-ın boş qalan xanaları insanı vadar eləyir orada tamamlanmağa. Müəyyən müddətdən sonra isə o dərk eləyir ki, mən neynədim, həyatımı. Deyir, insan ən azından bataqlığa düşür ki, başa düşür ki, mən çox gözəl yaşayırdım əslində, mən neynədim həyatımı. İndi qardaşımız da, yəni, müəyyən qədər artıq o batalığa düşüb ki, dərk eləyib həyatını. İnsan yaşamasa dərk eləyə bilmir. İnsan, biz çox da təsir eləyək, çox da deyək, danışaq. Amma insan müəyyən çətinlikləri dərk eləmədi. Mən o sözə inanmıram ki, insanı vadar eləyirlər nəyəsə. Vadar eləmirlər. İnsanın ruhsal olaraq, özü gedir olaraq. Yəni, içindəki boşluq onu aparır bir sözlə. Belədir mi? Düppədəm düz, mən xanımla tam razıyam. Çünki asılılığın sindromu iki dən faktor var. Genetik faktoru və bu PTSR faktoru, post-traumatik sindrom faktoru. Misal üçün, endogen opiatın dərəcəsi o qədər insanda azdır. O, həyatdan həz hissə ala bilmir. İstirahatdan, dincəlməkdən və psixoaktiv maddə istifadə eləyəndən sonra o hissi keçirdir. Misal üçün, Otto von Bismarck, Germaniyanın birinci kansleri. İmperiya yaradandan sonra bu insanın əlində imperiya var idi. Neynədi? Birinci morfinə oturdu. Misal üçün, qumar oyunları eyni şəkildə insana psixoaktiv maddə kimi təsir eləyir. Çünki qarmanal balansla oynayır. Misal üçün, dünyanın ən təhlükəli narkotiklar var. Şübhəsiz ki, lüboy bir narkotik təhlükəlidir, amma onların içində ən təhlükəli metamfetamin qrup narkotiklar. Onlar neynir? Kortizol qaldırır, serotonini qaldırır, dafamini qaldırır, endogen opiatını da qaldırır. Bütün hormonlar ki, hansı ki, xoşbəxtlik verir insana, onların hamısını qaldırır. İnsan qumardan asılı olanda, misal üçün, başlayır oynamaq, o qarmonlar qalxır və ondan başlayır asılı olmaq. Bu həssisi yenə də təkrar yaşamaq. Yəqin ki, bu iqramaniya da buna aiddir. Bəli, bəli, qumar oyunlar. Misal, insan oynamır udmaq ya uduzmaq üçün. İnsan oynayır oynamaq üçün. Çünki... Tamam, o zaman bax, Könül xanım da bayaqlarım dedi, məhz bu uşağın üzərinə gələk, indi biz qaydacaq Elmirin üzərinə. Mahmud Kəmal oğlu Məlikovun valideynləri deyir ki, o iqramaniyadan əziyyət çəkir. Üç gündür də yoxdur. Sizcə belə bir uşaq hara gedə bilər? Belə bir gənc hara gedə bilər? O barədə istəyirsə bir Mən az öncə Könül xanıma söz vermişdim ki, o danışacaq bu barədə ilk olaraq. Mən hadisəni tam təfərrüatı ilə bilmədiyim üçün sözü verirəm, mən, çünki bilmirəm. Mən axtarılan insan çox güman ki, məni yığmışdı bir dəfə. Bizdə mərkəzin qaynar xatı Mənzəl. Sizə müraciət eləyib o adam. Səhv eləmirəmsə, 99% o insan idi. Mən onun valideynlərlə danışdım. İnsanın özü... Siyazəndən idilər? Demədi yaşadığı yeri. İlk öncə bildirdi ki... Tələbə idi? Sadəcə asıllığı barədə danışdı. Dedi ki, iqramaniyadan əziyyət çəkirəm, üzr istəyirəm, danışımızı deyim. Və valideynlərim mənim müalicəm üçün başa düşmürlər ki, xəstəyə müalicəyə apara bilmirlər. Deyirlər ki, özün dayan, belə ol, belə ol. Mən onun valideyni nədən danışdım? Ola bilər ki, səhv eləyirəm, başqa insan olub. Yəni, bu zənglər çox olur. Ola bilər. Çünki təxmini...
valideynlərdə. Bax, gün ərzində bu ən azı bir 7-8 nəfər bu formada valideynlər başa düşmür ki, başa düşürlər. Mənə elə gəlir ki, Ceyhun bəy, başa düşürlər. Elə valideynlər var ki, onların imkanları yoxdur buna. Yox, həqiqətən də. İmkan olmayanda. Yəni maliyyələri yoxdur. Məsələn, siz özəl bir əziz qardaşım, uşaq yetişdirmək yer üzündə ən çətin məqamdır. Mən düşünürəm ki, hər bir valideyn evladı ilə eyni səviyyəyə düşməyi bacarmalıdır. Bəzi valideynlər mən belə oldum, sən belə oldun demək yerinə mən razıyam. Eyni rakursdan baxmağı bacarmalıdır hadisələrə evladı ilə. Bax, Mən razıyam, mən onu demirəm. Mən artıq bu vərdişə quşanandan sonra onun müalicəsi və reabilitasiyası üçün ayrıla biləcək vəsaitlərdən söhbət gedir. Bax, özəl bir şirkətsiniz, özəl bir şirkətsiniz. Təbii ki, siz hamını gətirib burada pulsuz eləyə bilməzsiniz. Yəni, ən azı istisnalar var, bir nəfər, iki nəfər. Amma yox, bu qədər insanların bəli, hamısına axı bu yox, qədər kömək eləmək olmaz ki. Bir şey deyim, yəqin 30... ki, pulu olmayıb adamın, ehtiyacı olub. Zahir bəy, 30 nəfərdən çox Qurtuluş Reabilitasiya Mərkəzi bu qədər vaxtda 4 il ərzində pulsuz müalicə eləyibdir. Hər biri təxmini 8 minətdir. Amma 4 ildə də. Amma mən məsəni qınamıram, ey qardaş. Sənin borcun yoxdur. Sən bir şirkət açmışsan, orada sənin işçilərin var, maaş alırlar, qazanırlar, yaşamalıdırlar, dolanmalıdırlar, əziyyət çəkirlər, geyinirlər, keçirlər, işə gəlirlər. Mən demirəm siz bunu ödənişsiz eləməlisiniz. Amma gəlin o valideynlər də var ki, bax görürsüz, məsələn adamın ehtiyacı pulu olmayıbdı da gəlməyə. Davam eləyəcəyik reklamdan sonra. Beş yaşlı yeniyetmənin faciəli ölümü. Ayaqbana çıxıb 8-10 dəqiqədən sonra bası dağınca çıxıb, ay bacı, ay bacı, yoxdur. İtkin düşən məktəblinin meydini hardan tapdılar? İnsanın ağına hər bir şey gəlir. Mən hatta 4 yaşında oğlumdan düşmək. Benim balamın ne günah var idi, benim balamın ne günah var. Ona qıyan kim oldu? Şok təfərrüatlar bizimlə səndə. O Elmirlə bu Elmirin arasında çox böyük fərq var. Pul mənim çaşdırdı.
Xəstə üçün də var, sağlam üçün də var. İnsan yenə sağlam üçünsün. Asılı olmağım narkotik istifadəsini götürür, çıxartdı. Yəni o da musiqiçidir, isim vermək istəmirəm, hamımız tanıyırıq. Bu sənət elə bir sənətdir ki, doğma qardaşın da oxuyanırsa, o da istəmir, sən ondan yaxşı oxuyasan. Sərvi çəmənləri İstəyim var idi, sadəcə olaraq qorxurdum, deyirdim, ölərəm. Ürəyim bulandı 15 dəqiqədən sonra. Oxumağa halı yoxdur, axı, belə pis edin mənə, əhval oxuyamış. Sən demə qazlı su içmək, hətta sigaret çəkmək belə, onu daha şeyini qaldırırmış. Bu da bilə-bilə edirsə onun ki, mən toy ifa edə bilməyəm. Marifləndirmək üçün bu sözü deyiləndə mən, amma xəstə fikirlə söylüyürəm ha bunu. Ki, ya bu nədir, bu nə gözəl şeydir, ruh verdi, qanat verdi. Təsəllü mikrofonu əlimdən yerə qoymuram. Bu narkotik bəlasını asıllı xəstələrindən düşəndən sonra bildim ki, sən demə bu bir dəfə çoxdur, min dəfə azdır. Demişdim, oğlum olsun. Adamın dilindən dinləyin bunu, dinləyin, lütfən dinləyin. Adım İbrahim qoydu. Mənim fizioloji durumum onun tələbə yoldaşlarında, sinif yoldaşlarının yanında utandırmasın deyə məktəbə gedib ona qıraqdan seyredim, o məni görmür dedi. Kim ona deyərlər ki, kimidir səndən görürsən, o da utanar deyə atam da. Uşaqlar yanında utanmasın deyə. Amma çox istəyirəm mən. Adım da İbrahim qoymuşam. Və bu Qoçluq Şirətləsi mərkəzində gəlməyimin də ən böyük səbəbi odur. Mən onu fiziki olaraq vurmadım, amma mənəvi olaraq onun bütün uşaqlıq xəyallarını çırptım yerə. Biri var dip, quyu, biri var quyunun dibi. Yəni dibin dibi, mən dibin dibinə düşmüşdüm. Yeganə Allah şahid ki, bir dənə oğurluq eləməmişəm mən. Bir də heç vaxt bunu mən satmamışam. Çünki satanlar nə günə qoydular bizləri. Mən də satım kimsə, babasını bu günə qoyurum. O şeylə yaşaya bilməzdim. Bir babasını saxlasın, onda babasının adı İbrahimdir, deyirəm. Həmişə məndə maraqlandığına görə, həm mənəvi, həm maddi dəstəklə olduğu üçün Zinfuya burdan öfsə çəkirdim. Sən də söyləm, dən haqqda mənim 19 ilimi aradı və haqq dünyasındadır, onu söyləsəm də söyləsəm, söyləməsəm də onun faydası yoxdur. O ölüb gedir.
Rəhmətə gedir. Amma ən azından burdan o mesajı verə bilərsiniz ki, hər kəsə güvənməyin, hər kəsə inanmayın. Mahnıda dediyiniz kimi dostum dedikləriniz vurdu sizi. Amma bir şey var da, həqiqət özünə bəllidir. Xanım, o mərhumun ağzından bir insan ki, həyatda yoxdur, o artıq cəmiyyətdə yolu yoxdur, nəfisi eləyə bilər, nə yaxşılıq eləyə bilər. Mən onlardan onuza gəldim ki, ondan uzaq dursunlar. Amma yəni, o insan yoxdur deyə, onun kimi insanlar da yoxdur deyə bilmər yaxın. Onun kimi insanlar o qədərdir ki, asıllıq sindromu elə bir sindromdur ki, yəni bizi bizlərdən başqa daha yaxın başa düşən ola bilməz. Mənim asam... Bir balaca mikrofon aralı saxla, zəhmət olmasın. Mənim... Aysa, biraz da aralı saxla, eşidilirsin. Keçirən ana, ata, yəni yeganə mənəvi dəyərlərdən mənim üçün təmənnasız anamdır ki, evladı üçün, ya atadır ki, evladı üçün təmənna güdmür məsələyəndə. Mən, yəni... Bir şey soruşum səndən. Anan, atan sağdır. Bəli. Xanımın? Xanımla... Bu asıllıq xəstəliyinə görə, bir xanım necə 10 il dözsün, Zahar bəy? Yəni, gəlin Allah yana danışaq da. Ayrıldınız, yəni, çoxları deyir ki, məsəl üçün, düşüncələrdə belə bir xarakteriz var da, atdı, getdi, yox, mən onu attım, o mən atmadı. Mənə şərait yaratdım deyəni, bu yəni, ifadəni söyləyək. Həm üzr istəyirəm, bioloji, fiziyoloji, yəni xanıma qayğı göstərmək lazımdır, xanıma sevgi götürmək lazımdır, xanımla... Heç olmasa bu üzr istəyirəm, həmişə bir olub da, bu hamilə olan vaxtı onu çıxartmalısan, bir gəzdirməlisən, eləməlisən. Mən bunların heç birini ona eləmədim. Çünki valla, bunun... məsələn, bir şey deyim, heç asıllıq olmayan kişilər var ki, heç bilmirlər ki, uşağı harada oldu, harada doğuldu, nətər doğuldu, arvat nə yeməlidir, nətər yeməlidir, harada yatmalıdır, harada durmalıdır, bunun üstə qışqırmaq olmaz. Onu təkcə asıllıqla bağlı deyil, o vicdanla, o dürüstlüklə. Burada bir dənə problem var. Bizdə bir stereotip var ki, asıllı insanlarda iradə olmalıdır, nə bilim, özünə yox desinlər, belə bir sözlər istifadə edirlər. Asıllı insanların beynin biokimya prosesi tam fərqlidir. Gözəl bir nemət var, internet, 21-ci əsrdə Allah bizə şuur verdi. Açın, interneti yazın, beynəlxalq xəstəliyin restrin, asıllıq simptomu. İnsanda şəkər xəstəli olanda biz onu qınayırıq, yoxsa çölə atırıq. Yox, biz onu gedirik həkimin yanına, mütəssisin yanına. Əlbəttə. Soruşuruq, yəni mən belə başa düşürəm ki, sizin deməyiniz odur ki, asıllığı olan insanların xanımları onları tərk eləməsinlər. Tərk eləməsin. Mütəssis tapsınlar, soruşsunlar, maraqsın, necə buna müalicə elətdirmək olar. İnsanda şəkər xəstəli olanda həkim bütün valideynlərə, qohumlara izah eləyir. Necə bu ilə davranmaq lazımdır ki, şəkər qalxmasın, ya komaya düşməsin. Necə müalicə elətdirək? Yəni ki, bu stereotip elsizdən iradə gəlir. Yəni, insanda elm yoxdur. Oxumaq da yəni 40 yaşında, 50 yaşında, 60 yaşında. Qardaş, mən 3-cü instituta girirəm. Oxumaq heç vaxt gec deyil. O, maraqlanın, internetdir, açın, baxarsınız, bu sindromdur, xəstəlikdir. Şəkər xəstəliyi, hərçəng xəstəliyi. Yəni, bu da asıllıq xəstəliyidir. Asıllıq xəstəliyidir və bu məqamda buraxmaq olmaz, tərk eləmək olmaz məncə. Sən amma, uşağını 9 ildə görmüşsən. Bir şey də qeyd edək ki, 9 ildə görmüşsən uşağından. Zahir bəy, o tipli insanların, o xəstə, qardaş xəstə deyil, o xəstəyə dözən qadınlar bugün cəmiyyətimizdə azdır. İnsanlar nə qədər qadının ləyaqəti alçala bilər, ələ salına bilər, bir evdə problem yaşana bilər, bir evdə nə qədər qidasızlıq ola bilər. Bunları da nəzərə almaq lazımdır. Elə hər şey qadına üzərinə qoymaq olmaz. Yox, qadın üzərinə qoymaq ki, problem odur ki, çünki insanlar özü çalışırlar müalicə elətdirmək, keçəcək. O problem ondan irəli. Qarşımızda mənim sağ tərəfimdə tanınmış bir həkim var. Könül xanımı xəstələri, bunu desəbinə, bunu göstərsin, əməl eləməsə, o hardan sağalar bilər. Mən qızım icazə verərəm qardaş, ki, asılı olan bir insanla bir yerdə həyatını çürütsün, mən də gedib qopardıb gətirərəm. Özümə imkan verərəm, özümə deyim ki, biz qınamayaq, biz bilmirik, onlar nə yaşayırlar orada, nələr çəkirlər orada, biz bilə bilmərik onu.
tipli olur. Könül xanım, bir əlavə eləmək istəyirəm. Deyirsiniz, məcburi müalicəyə aparmalıdırlar. Amma biz də bilirik ki, insan psixologiyasına məcburi deyilən bir şey yoxdur da. Biz tamam, onu heç vaxt, heç bir şeyə məcbur edə bilmərik. Psixiatriyada, İcazə verin. Ədəbiyyatda da var. Siz indi durub sağlam insandan, yəni hansısa bir psixoloji disfunksiyalardan danışırsınız. O başqa, əlbəttə ki, biz onu şuuru üstündə normal bir insandır. Bu insan təhlükə qarşısındadır. Bunu bu ölümə məcburiyyət lazımdır. Bunun beyni qurumağa doğru gedir. Bu gələcəkdə söhbət burada həyatı keyfiyyətin hansısa dərəcədə enməsindən getmir. Burada söhbət həyatı təhlükədən gedir. Görürsünüzmü praktikamızda? Bir dəqiqə. Всю жизнь. Нет, послушайте. Bu ömrü boyu İki nömrə şeydə, kafedrada da, məşdağada da, lazım olanda briqada evə çağrılır. Bəli, bəli. Məcburiyyət qarşısında onlar hansısa bir dərmanla, biraz söhbətlə, lazım olsa iynə vururlar, aparırlar. Psixiatriyada bu ömrü boyu olub, var və bu qanuna olur, uyğundur. Hətta sağalırlarmı, könül bəli, xanım? Bəli, icazə verin. İnsanı məcbur eləyəndə sağalır. İcazə verin. Siz, xanım, icazə verin. Söhbət narkomaniyadan. Söhbət narkomaniyadan, şizofreniyadan, söhbət oyun asılı. O ciddi, yox, yox, siz başqa psixologiyadan danışırsınız. İcazə verin, bu işin içindəyik də biz danışaq. Yəni sağalır, sağalmır, aparmağımız doğrudur, məcburi yoxsa yox. Bugünkü gün 50%-dən çox xəstələri polislə gətiririk. 50%-dən məcbur. Çox. Çünki infantilizm yaranıb insanda. Siz 3-4 yaşında uşağı, İcazə verirsiniz, öz istədiyi kimi hərəkət edəsiniz. Bir də ki, ətraf mühitə... Yəni, ona siz istiqamət görsəniz. Onlar təhlükə yaradılır. Ətraf mühitə siz... təhlükəlidir. Cəmiyyət üçün təhlükəlidir. Bu insan sabahları qeyri-adekvat, yəni özünə nivminiyə mi deyirlər də? Yəni, o hansısa bir... Və sabahları getdi, kiməsə bir xəsarət elədi, kimisə bəli, öldürdü. Siz deyəcəksiniz ki, burada psixologiyasını qorumaq lazımdır. Mən bununla tamamilə biz də razıyıq. Çünki işin içində biz varıq, tam geniş, gözəl məlumat verə bilərik. Başqa çıxış yolu yoxdur. Hətta qanunda bu yoxdur. Biz deyirik ki, o əlavə olunmalıdır. Çünki bu... Şizofreniya, siz nə danışırsınız? Şizofreniyadır, kim sağaldı? Allahın dinləyin, dinləyin zəmin. Metamfetamin istifadəçiləri də eyni fəsadları verir. Xırdalanda anasının qolun qılçasını ayıran həmən insan idi də metamfetamin istifadəçiləri. Məlim, üzr istəyirəm, bircə dəqiqə. Şizofreniyanı o nə deməkdir ki, şizofrenik də adamdır da. Şizofreniya bir psixiatrik bir xəstəlikdir. Xanım, çox üzr istəyirəm. Könül xanım, şizofreniyanı remisiya vəziyyətinə sala bilərsiniz. Amma onu amma tam sağaldı, bərpa edə bilməzsiniz. Tam sağaltmaq lazımdır. Könül xanım, biz demədik tam sağaltın. Biz dedik remisiya vəziyyətinə çatdırmaq üçün o psixiatriyada stasionar şəraitində müalicə almalıdır. Aydın da, təşəkkür edirəm bu müzakirələrinizə görə, fikir mübadilənizə görə. 9 ildir uşağını görmürsən. 9 ildir ki, üzünü, heç üzünü görməmsən. Adı nədir? İbrahim. Biraz mikrofon aralı saxla. İbrahim. Buradan bir İbrahimə bax şans yaranıb da, bir onu sevdiyini söylə. Sevirsənsə də, təbii ki, övladını da sevirsən. Bir buradan bir övladına bir müraciət elə. Nə demək istəyirsən buradan İbrahimə? 9 yoxsa neçə? 2010-cu ildə. Artıq 14 yaşı var. Nə söyləmək istəyirsən İbrahimə? Dik dur. Zahar, bilirsiniz, mən onun uşaqlı xəyallarını çırpışam yerə. Mən onu nə qədər burada sana söyləsən də, onun yanındakılar ola bilsin ki, başqa istiqamətə yönəndəcəklər. Amma belə bir şey vardır, ata oğul istəyə vardır. Yəni, mən... Düşün, sənə baxır, görür, ekran qarşısındadır və... Mən çox darıxmışam ondan. Darıxmısan? Çox. Qurtuluş Rəqsəsə mərkəzində belə anlar çox olur. Bu insanların simasını yaxından götürür. Belə anlarımız çox olur orada. Bir-birimizə 30 rezidentik orada hərə kəsən öz problemini danışanda İnsandan da bu bədənindən belə şeylər çıxanda çox insaniyyət qayıdır, mənəviyyət yüksəlir. Elə bir makkaşla gündə məvzini açsan ağzıma mənəviyyət yüksəldirsən o qədər. Yəni tez, mən 19 ildə hər şeyimi birdən-birə itirməmişəm. Bunlar belə anlarda... Mən sizə minnətdaram.
Gəlirlər bizə belə qardaşlıq, böyük qardaş. Çox təşəkkür edirəm sizə. Seyhun mənim başda olmaqla. Doğrudan da minnətdarım. Yəni mən tərifləmirəm bunu. Allah görür bunlar. Var olasınız. Həqiqətən də. Allah köməyiniz olsun. Çox sağ olun. Elə Ruslan bəy sizə də çox böyük təşəkkürümü bildirirəm. Minnətdaram sizə ki bu insanlara, məsələn burada olanlara mən kömək eləyə bilirəm. Bax məsələn gəliblər yanıma, mənim əzizlərim dedi, eləmə qurban olma, eləməyin. Və bunların hamısına mən əlimdən gələni eləyirəm də. Amma elə şeylər var ki, o mənim ixtiyarımda deyil. Mən onu bacarmıram da. Məs bax bu ananın gözünün yaşı qurudu da. Gör o oğlan nə vəziyyətdə gəlmişdi bizə. Burada indi iki böyük reabilitasiya mərkəzinin rəhbərləri oturub, işçiləri oturub. Çox sağ olun. Vallahi mən nə desəm azdır, nə qədər desəm azdır. Niyə? Çünki heç bir təmənnasız bu adamlar bura gəliblər. Nə mən onlardan pul almışam bir kanal olaraq, televiziya olaraq. Nə onlar mənə pul veriblər, nə mən onlara pul vermişəm ki, gəlin bura çıxın. Və hətta onu da pulsuz eləyirlər. Mən belə insanları səhərdən axşama qədər pulsuz reklam eləməyə də hazıram. Niyəsini deyim sizə, bir saniyə. Niyəsini deyim, çünki vicdanla bir insanı doğru yola gətirirlər. Sənin və digərlərinin pozduğu, ailəsini dağıtdığı, balasına həsrət qoyduğu, xanımına həsrət qoyduğu, evinə həsrət qoyduğu, isti ocağına həsrət qoyduğu insanları, evini yıxdığı. Mən belə deyəcəm, evini yıxdığınız insanlara bu adamlar iğnənin ucu ilə gör qazırlar. Başa düşürsünüz bu nədir? Mən elə isəm, başımı gözümü qaraldım, çıxmışam evirə ki, yaşlı görsən mənim, sən yaxşıdır. Mən sizdə yaxşıdır. İndi də gəldik. Xanımlar da bilmirəm, hamısı dağıt baxdı, amma kişilər bir qırıq rəq qoyan kimi hamı hoydu el götürür. Demək, əziz qardaşım, Allah sizdən razı olsun. Demək, bu məsələ bizim məsələmiz deyil, daxil işləmizin məsələsi deyil. Bu müharibədir, özə çox ciddi müharibədir. Bəli. Mən baxsaq cinayətlərə, 10 cinayətin 8 dənəsi asıllıqla bağlı. Eynən. İçdi, filan şey elədi, içdi, çəkdi, oğurluq elədi, öldürdü, vurdu və s. İndi hamılıqla, bax, hərə öz sahəsində siz necə efirlə, kimin nəyə gücü çatırsa, öz sahəsində, öz çapında dəstək olmalıdır. Bir sözlə olsa da, istiqamət verməklə olsa da. Mən elə fürsətdən istifadə edib o itən qardaş ki var İqraman, onu mən pulsuz götürəcəm valicəyə. O olmazsa, lap başqa bir nəfər olsun. İndi məsləhət, zəng edənlər efirə, əlaqə saxlanırlar sizlə, götürüb bir nəfər pulsuz valicə və sizin efirlə kim gəl... Ba, arxanızda oturan xanım var, ba o. Adını unutdum sənin, adın nə idi? Sən. Yox, xanım deyirəm, ya kişi, sən kişi demirəm, heç unutdum. Esmira, Esmiranın oğlunu rehabilitasiya olundu. İndi qayıdıb 4 balasının yanındadır. Şükür Rahil. Şükür Allaha. Bəli. Elnur, İndi... sənlə bugün qarşı-qarşıya gələcək bir insan var. Bir məsələndə qeyd edirəm. Mən üzr istəyirəm, Cəmil. Çox üzr istəyirəm. Başını nəyə yerləyirsən? Mikrofonu götür görün, başını niyə yerləyirsən? Zəhmət olmasa ötürək. Qaqaş, birdən o mikrofonu ver nəniyə, oradan. Ceyhun, çox xahiş eləm, çox sağ olun. Zahar oğlum, çox sağ olun. Mən danışmağa heç sevincim, həddi-hududu yoxdur. Ruslan müəllim, İlçin müəllim, sizin sayənizdə mənim balam həyata qayıdı. Siz olmasaydınız, heç bir həftədə qalmış, mən balam yox idi, indikindən rağ olsun, rağ. Allah kömək üzə dursun, Allah da uza çatsın bala. Çox sağ olun, mən nə edir başımı yerləyirəm, mən balam həyatda gəlsin. Yaşayır. Ona yerləyirəm başımı. Deyirəm Allah, şükür sənə, şükür bu günə. Şükür onun bugün. Ailəsini niyə qoruya bilmədin səndə? Mən qorudum.
Bax bu anaların bütün mimikaları, mamaların mimikaları var. Vurdum mən, zarım. Bəs eləyirdi. Hər şey deməkdir də bu. Zarbə o möhtəbər bir jestdir də. Bu çox belə möhtəbər bir jestdir. Yəni bir onu anadan başqa kimsə eləyə bilməz. Onu analarımızdan başqa kimsə eləyə bilməz. Mən qurban olaram bütün analara. Əllərindən öpürəm. Azərbaycan xalqına deyirəm mənim balam sağalıb. Elçin müəllimin, Ruslan müəllimin sizin sayənizdə mənim balam həyata qayıdıb. Mən xoşbəxtəm. İndi rahat ölə bilərəm. Mən xoşbəxtəm. Niyə olur? Sən nədən xoşbəxt olandır? Yox, yox, bundan xoşbəxtçilik yoxdur. Mənim balam həyata qayıdı. Ay balam, sənin hələ nəvəng var, nəvəngin toyu var, onun balaları var, hələ nəvəngin nəvələrini saxlayan bizim analarım var. Axı belə də onu saxlayan vaxtım var. Son şans qrupuna, rehabilitasiya mərkəzinə baş əyirəm, hansının rəhbərliyinə. Allah var eləsin onları, Allah can sağlığı versin onlara. Nə deyim, mən onlara gecə gündüz dua edirəm, siz də canınızı Allah saxlasın. Sizsənizə olub bu hamısı. Başını yerləmək, elə şey yoxdur. Başını yerləmək. Hər şey. Gələn adam var, qarşılayaq onu. Gəlin, gəlin. Gəlin, burada da əyləşə bilərsiniz. Stüdyaya girdiniz, amma heç kimdən görüşmədiniz. Həyəcanlanmayın, bir balaca özünüzə gəlin. Heç kimdən görüşmədin, anam. Çox sağ olsun. Çox sağ olsun. Mən zəhmətimi itirdim. Çox sağ olsun. Niyə? Elə o işə mən o yaxşı qaynan olmuşam. Yaxşı ana olmuşam. Mən o göz bəbəyim kimi qorumuşam. Ay anam, icazə verin bir dənə gəlin də ağzını açsın da. Nə olur? Niyə ittiham eləyirsiniz? Mən görüşmə, mənim məsələnin həlli deməkdir. İndiyənə də 1000 dəfə görüşmüşsünüz. Amma nəticə bu göz qabağındadır. İndiyəli, o bu həyəcanlıdır, böyle bir atölyə gəlib, böyle bir insanların qarşısındadır, canlı yayımdadır. Onu da başa düşmək olar. Onun çəkdiyi, illərdən çəkdiyi, mən o istiraplar, əzablar, bugün sizin görüşməyinizdən həll olunacaqsa, xahiş edək görüşsün. Bir balaca o da özünə gəlsin, ona qədər mən istəyirəm ki, Elmirin bir səsini eşidəm. Görək qalıbmı o səs? Bir balaca özünüzə gəlin siz də, danışacaq. Və tamaşaçılar da diqqətlə izləsin, birazdan canlı bağlantımız da olacaq və o anonsu da mən sizə təqdim eləyəcəm, o məşhurla bağlı. Zemfiranı buradan salamlayıram, Zemfiraya təşəkkürümü bildirirəm. Zemfira həqiqətən də mərd qızdır, çox dəyərli bir dostdur. Dost dedisə dostdur, düşmən də dedisə düşməndir. Bəzən deyirlər, məsələn, mən xoşlamıram. Bayaqdan indi Faiq də mənim qulağıma deyir bizim əməkdaşımız ki, bax Azərbaycanda kimlər olub, kimlər, Faiq bilirsən nə tərdir? Hər kəsin öz həyatı var. Heç kim heç kimdən nəyisə gözləməməlidir. Bu saat heç ata-baladan gözləyə bilmir, ana-oğuldan gözləyə bilmir, qardaş-qardaşdan gözləyə bilmir. Bunu biraz mən düşünürəm ki, kimisə qınamaq ki, məsələn, Azərbaycanda o boyda oxuyanlar vardı, səndən paralel oxuyanlar vardı, onlar niyə gəlmədilər, niyə əlaqə saxlamadılar, mən qınaya bilmirəm, mən açıq deyim, bu mənim öz mövqeyimdir, şəxsi mövqeyimdir. Ki, hərənin bu saat bir problemi var, hərənin bu saat bir qayğısı var. İndi Elmir bilirmi ki, o Azərbaycanda çıxış eləyən o 20 nəfərdən hansının elə bir dərdi olub, heç bəlkə də xəbərin yoxdur. Yoxdur, deyilmi? Olmayıb da.
Onlar da səni mi qınasınlar? Yox. Ay Zar, doğmaların bir-birinlə kommunikasiyası. Mən də onu deyirəm də. Yəni, adam əmisin, əmisinin uşaqlarının, xalası, xalasının uşaqlarını illərlə görmür. Doğmasını gedib görə bilmir. Bu saat həyat o qədər qəribədir ki, yəni o qədər belə qaçaqovda ki, səhər harda başlayır. Maşallah, tıxaclarımız da bir tərəfdən elə ömrümüzün böyük bir hissəsi tıxacda keçir. Yəni ona görə də mən kimsəni qınamıram. Ona görə də mən Faiq incimə deyirsən bu sual, amma mən o mövqeydə deyiləm. Ona görə də onu burada müzakirə eləmək istəmirəm. Səni eşitmək istəyirəm. Faiqi də salamlayıram. Faiq sizin vaxtınızda orada. Azərstar 1, 2, 3, 4. Neçəyə kimi olmuşsan Faiq orada? 1, 2, 3. Və özdə təşkil eləyib. Özdə bütün yükü onun çiğinlərində olubdu o təşkilat işlərinin hamısı. Eşidək səsini. Onlar Faiqdan xahiş eləyir. Oradan onun mən dediyim bir mahnı var. Bütün Azərbaycana elə o mahnı ilə səslənmək istəyirəm. Minusun qoysun, belə oxuyaq. Minusu var mı səndə? Vermisən mi? Bizdə var mı? Oradan olar, yəni qoymaq olar. Hansı mahnının? İbrahim Tatlı səs, usta mahnısı səslənmək. Gəl belə, belə oxu da. Akompanimentsiz oxu günəm, belə oxu. Birdən tapa bilmərik, ona vaxtımız getməz. Yəni, bir dənə basan kim oradan çıxır. İlk mahnı orada. Usta və minusu da. Elə usta karol. Tamam, onu da onun reklamlardan sonra hazır eləyib təqdim eləyərik. Qısa bir aradan sonra biz davam eləyəcəyik. Anasının dediyi kimi üstünə neft tökülərək mi yandırılıbdı? Bilmirəm, yəni ana bu saat fəryad eləyir. Təbii ki, gənc bir qızı dünyasını dəyişib. Ağır bir faciədir, ağır bir dərddir. Allah heç kimə göstərməsin belə bir faciəni, amma nə baş verir ümumiyyətlə orada bilmirəm. Amma hər halda danışacaq, anası danışacaq və 15 yaşlı qızcığazı kim öldürdü? Bərdədə baş vermiş bu böyük bir faciə, cinayət. Nədən baş verdi? Nəyə görə 15 yaşlı bir qızcığazın həyatına son qoyuldu? Niyə özdə gətirib düz qapısının ağzına, yaxınlıqda bastırıblar? İşarə də qoydular ki, yeri itməsin deyə. Zahir bilinsin ki, buradır. Arxan adammış o kimsə. Bəli. Qazmağa da vaxt tapıb. Kim şübhəlidir? Kim gizlənir bunun altında? Hər halda bilinəcək və biz də müzakirələrimizi eləyəcəyik bundan bağlı. Mən bayaq Könül xanım müəyyən müzakirələrə qoşuldu. İstəyirəm Könül xanımla bir dənə qəhrəmanımız var burada. Bayaq, dünən biz onu tapmışıq, itkin düşmüşdü. Deyə, buradadır, oturub burada. Deyə, otur əzizim, otur. Ağın ağrıyır səni. Harada? Yox, indi yola salacağım mama ilə sizi. Gəl, düş. Gəldiyiş. İndi onsuz da mamagindən səni yola salacağım mən. Hanı anangil? Haradadır? Ha, keç otur orada, yaxşı. Otur. Orada rahatdır sənə. Qəşəkdir. Yaxşı ilisən, otur. Çox malcələr alıbdır Könül xanım. İstədik bir baxasınız. Əgər... Dünənləri mən baxdım, meningit keçirdib də uşaqlıqda. Hə. Səhvələrimizin baxışı. Nəsə bir yüngül də olsa dəstəyimiz ola bilərmi? Olacaq. Hə? Olacaq. Hanı anası? Doktorum olacaq dedi. Ən az köməklik göstərəcək.
və bu vəziyyətdən çıxartmağa çalışacağıq. Bugün neçə dənə qızı kəsim də? Yaxşı olacaq. Zaur əmi buradadır, narahat olma. Ya narahat olma, indən sonra qalmazsan da. Hər şey yaxşı olacaq. Atları vardı, orada kalmışsın. Can? Bana acım geldi bu. Ha. Olursa. Can, indən sonra kalmazsan orada da, hər şey yaxşı olacaq. Yaxşı? Bax, de könül, könül həkim səni malicə eləyəcək, dərmanlar verəcək, hamısını özü eləyəcək. Ne buydum o, onun qarası dövmüşsün orada. Canımsın, narahat olma. Canımsın. Yaxşı olacaq. Narahat olma. Səbr. Can. Bugün bizə çox sayılı belə müraciətlər olur. Həm meningitlə bağlı, vaxtında yəqin ki, bunu müalicə eləmək lazımdır. Həm miqrenlərlə bağlı. Ümumiyyətlə, miqrenlər də biraz populyarlıq olub. Bugün çox populyar olubdur miqren xəstələri. Bəli, bəli. Nə ilə bağlı olur bu? Niyə bu qədərdilər? Son 15 ildə miqren tip baş ağrıları sürətlə artıb. Yəni demək olar ki, gündəlik bir problemə çevrilibdir. Miqren baş ağrıları birincili baş ağrılara aiddir. Yəni hansısa bir xəstəliyin fonunda yaranmış sərbəst baş ağrılarıdır və kəskin, bir tərəfli, pulsasiyalı xarakterizə olan bir baş ağrısıdır. Fanafobiya, fotofobiya, yəni işıqdan, səsdən insanlar qıcıqlanır. Ürək bulanmayla, ondan sonra kusmayla nəticələnə bilər. Və belə deyək də, yəni demək olar ki, heç bir ağrı kəsicilərə tabi olmur. Ona görə bu yəni protokollara uyğun olaraq bu xəstəliyə bu pristupları kupirovat eləmək üçün, yəni qabağını almaq üçün xəstələr məcburdular aşırı dərəcədə çox dərman qəbul eləməyə. Çünki bu ağrı 15 dəqiqədən tutmuş bir neçə saata qədər davam eləyə bilər və insanın həyatını iflic vəziyyətinə gətirir, çıxardır. Yəni, bu pristuplar o qədər ağır olur ki, yəni, o pristup bitəndən sonra xəstələr özünü halsız hiss edirlər, xəstələrdə iş qabiliyyəti zəifləyir və uzun müddətdir miqren kəskin formada olanda artıq xronikləşir. Və bu da nəyə gətirir çıxardı ki, xəstələr mütəmadi ağrı kəsicilərdən istifadə edirlər. Yəni buna daxildir sumatriptanlar, buna daxildir iltihab qeyri-steroid iltihab əleyhinə preparatlar. Bir də görsən adamlar bunu baş ağrısı ilə səhv salırlar. Elə deyir, get mənə baş ağrı dərmanı al, gətir qəbul edim. Get mənə baş ağrı dərmanı al. Miqren bir baş ağrısıdır, amma sumatriptandır, uzun müddət qəbulunun yan təsirləri var ki, ürək damar sisteminə təsir eləyir. Sonra iltihab əleyhinə preparatlar bilirsiniz, nesteroid, MPV-lər, diklofenak ondan sonra yəni mobalistdir, müxtəlif dərmanlar. Siz bilirsiniz ki, o mədə xorasına qədər gətirir çıxardı, onu uzun müddət qəbul eləmək olmaz. Və ən vacibi də odur ki, uzun müddət qəbul etdikdə abuzus xarakterli baş ağrıları, yəni dərmandan asılı baş ağrıları yaranır. İçmədikcə da ağrı, içmədikcə. Nə qədər çox xronikləşirsə, o qədər də ağrı tabi olur. Yəni, bugünkü gündə miqrenin yaranma etiologiyası məlum olmasa da, amma son araşdırmalara görə, yəni alimlər onun damar mənşəli olduğunun üstündə daha çox dayanırlar. Ona görə miqrenin müxtəlif formaları var, xəstənin özünün individuallığı var, həyat tərzi var. Mütləq və mütləq araşdırmaq lazımdır ki, son vaxtlar miqren diaqnozu hətta bir də görürsünüz, səhvən qoyulur, yəni baş ağrısı bir tərəflidirsə deməli miqrendir, bu da yanlış bir şeydir. Mənə bir dənə natavan müraciət eləyibdi, indi bilmirəm o miqrendir, yoxsa miqren deyil, nədir onda xəstəlik, bir dənə mikrofonu otur, qalxma. Deyilə baş ağrısı əsəbilik. Canım, xoş gəldin. Xoş gördük, Zahir bəy. Əlil də spirtli içkidən asıllığından əziyyət çəkir. Əsəb, stres, gərginlik, natavan bacımız. Deyə, bax, səsini ver elə, burada səsli baxaq, mənim də səsim açıq. Radan baxan əbək yola verirəm. Amma yox, istəyirəm olar çox, amma ürəkdən istəyə bilmirəm. Təzədə mən bir də dünyaya gəlsəm, elə bil ki, uşaqları dünyaya gətirmərəm. Kaş hələ edirəm, mən belə tək qalardım, yenə əvvəlki kimi, hələ subay qalardım, yenə də hələ yaşayardım da işləyərdim, yenə
öz işimi, gücümü qa bilə. Biz sizə hörmətlə yanaşırıq. Siz bax bu ailənin başçısısınız, bu xanımın həyat yoldaşısınız. Siz istəyirsiniz. Siz istəyirsiniz ki, xəstə sağalsın, düzdürmü? Biz də istəyirsiniz sağalsın ki. İstəmirəm. Biz qonaq. Allah tərəfindən özü də sağalacaq. И всё будет хорошо, Джан. А, всё будет хорошо. Так сиз дян. Не кадар ки сен о евдасан, эле не всё будет хорошо. Düz deyirsiz. Ən böyük loğman Allahdır. Düz deyirsiz. Əgər mən özümü yaxşı aparsam, səncən hələ yaxşı olacaq. Yazıq tərana nə dərd atdım yuxarı baxır elə. Yaxşı olsun, molaylısınız da. Bu biraz bir içki zad köldür. Bir də xanımın xəstəliyi, so. Onlar mənim intervyumu davam elətdirim, xahiş edirəm sizdən. Məndən xahiş eləmək lazım deyil. Zəhrəm gedir məndən xahiş kimsə eləsin. Əmirliyək. Tələb eləyim. Əmirliyək. Mən, canım, məni o ətəcəzdir, özü bilir, atam kim olub, o birisi kim olub. Danışıb, danışır. Danışıb amısın. Ya Lubova, bu həyətdə var, Lubo insanı sağa bilərəm o dünyaya. Nəyimə lazım? Yox, nəyimsə lazım. Bax, bizə də get desəz, durub gedərik. Nəyimsə? Estağfurullah, evdəsiz. Ya, sağ ol, qonağıq biz posta. Qonaq yoxdur. Yaxşı. Mən üçün evə gələn qonaqdır. Qəbuldu. Çox su olaz. Bu canım deyə. Məktəbərəm mən. Çox istəyirik sinatma xam. İçməsə əl olur. İçməyəcək o. O içməyəcək. O söz verici içməyəcək. Düzdür. Sərdiysən. İçəcəksən. Mütləq. Вот и всё. Вот и всё. Я больше. Всё. Мен. Инди я бу евда сагал. Ой, мен давам. Чаза берерсиз мен. Тамам дизалер. Я пошёл. Яхши, кет кел. На улицу. Görəcəy o. İşdən sonradır. Çox yorğunluq gəlmişik. Kifayət elədi məncə Tərana, kifayət elədi. Sənin orada çəkdiyin də kifayət elədi. Sənin orada çəkdiyin də kifayət elədi. Elə hər iki mənada. Hər iki mənada çəkdiyin kifayət elədi. Və deyir, indi bir gentlemanə gentleman olub, indi artıq içmir, deyir. Şükür Allaha, ona görə də bizim malicələrimiz, Könül xanım, yəqin ki, Natavana yaxşı təsir göstərəcək. Zaur müəllim, bizdə hələ ki, elə bir baş ağrısı yox idi ki, onun keçməsin. Yəni, bütün praktikamda... Səndən var bəyəm, Könül xanım. Səndən yoxdur, olmuyub, olmayacaq. Natavanımı da qəşək sağaldıb mənə təqdim eləyərsiniz. Sizi ər arvad gözləyəcəm burada sağalandan sonra. İnşallah. O gentleman əvin çox həyat yoldaşını yəqin ki siz müalicə edəcəksiniz. Yox, özü düzəlibdir. İçmir daha. İçmir. İşə gedir, işə hardasa bir ay yaxındır. İçmir. Unutum, zapoyu da buvayır, zapoyular olur. Haa, zapoy. 9 ildir mən onu analıq eləyirəm. Amma qoyub getmirsən. Yox. Sevirsən, hə? Uşaqların atasıdır da, nə bilim. Hə, yaxşı görək, uşaqların atasıdır. Uşaq nə bəhanə gətsiz, deyən sevirəm də. Niyə bu qadınlar belə deyir, uşaqların atasıdır? Sevirəm, yox, Zahur bəy. O içməyəndə çox mədəni, çox inteligent, ali canab, aristokrat bir insandır. Çox qayğıkeş, çox xəzəistvini. İçməyəndə. Çox, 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 Allahım dolsun. Yerə bir şey düşəcək elementarın, onu qaldıracaq. Onun o paltar şkafı, bəlkə mənim şkafımdan çox paryatka var. Səndən də sən. Aa, o iki uşaq, hansı ki sən deyirdin, mən vermək istəyirəm uşaq evinə. Bəli, bəli. Mən o səhhətimə görə onları vermək istəyirəm. Çünki məndə çox o qədər problem oldu bu uşaqlardan sonra. Həyat eşki yaşayan bir insan idim, 45 yaşında. Hə, o elə bil ki, başqa yumurtalıqdan dünyaya gələn uşaqlarıydı da, elə demiş. Bəli, bəli. Sənin özündə olmurdu da, donor yumurtadan əmələ gələn. Mən ayaqlarımda travma olub, Zahir bəy. Bu travmalar mənim başıma, ürəyimə vurur, hamısı ortopediçski, u mənə problemə, etə travmatı olub. Qoy hələ nevrologiçski məsələlər və həll eləyək, sonra ortopediçski məsələlərini də həll eləyərik. Əslində o nevroloji məsələlərdir, ayağa vurma problemi zadı da. Sən narahat olma, onlar hamısı düzələcəkdir. İki dənə uşağa yatmayın, gecə gündüz mən baxmışam onları tək köməksiniz. Bax, bu qapı elə bir qapıdır ki, burdan girən sağalar gedər.
Buradan gedən dərdinə çarə tapar gedən. O qədərsə təşəkkür edirəm. Zahir bəy, o qədərsə minnətdaram mən. Biz Allah deyilik, əstəğfurullah. Amma biz çalışırıq ki, heç olmasa kiməsə nəsə eləyək də, yəni bunu əlimizdən gələn eləyək. Mən demişəm, bu il bura gələn kimsə qınanılmayacaqdır. Qoymaram. Kimsə. Hər hansı bir dərdini götürüb gəlmiş olsa belə, çünki mən özüm heç kimi qınamağı xoşlamıram. Həyatımda sevmirəm. Xoşlamıram da, yəni mən xoşlamıram kimisə qınayam ki, sən niyə belə geyimsən, niyə belə yemsən, niyə belə içmisən, niyə belə oturmusan. Təbii, ümumi mövzular var ki, orada insan qınanılmalıdır, amma o həddə yoxdur. Yəni alçaldılmaq həddində yox. Siz o qədər gözəl insansınız, Zahir bəy. Allah sizin ananıza can sağlığı versin. Sizin kimi oğlu dünyaya gətirib. Qız mikrofonu ver! Aristokrat! Ərindən qalan hapalı. Allah sizin balanızın qarşısını gətirsin, yaxşılıq sizin, Allah sizin qabağınızı gətirsin, yaxşılıq. Allah sizin köməyiniz olsun. Çox sağ olun, təşəkkür edirəm. O qədər demək istəyirəm ki, очень много у меня в душе, много хорошего. Çox sağ olun. Saysız, Allah görür, qəlbləri də görən Allahdır. Onu Allah görür. Mən, kimin anası? Aha, İtkin Əsmətimizin anası gəlir. Mən bu arada istəyirəm ki, Elmirimizin səsini eşidək. Ondan sonra reklamlara bağlanacaq və o canlı bağlantı. Oy, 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 oy. Siz özünüzə gəldinizmi? Şərəf özünüzə gəldi. Şərəf oldu da adınız. Özünüzə gəldinizmi? Hər şey yaxşıdır mı? Danışa biləcəyikmi? Tamam. Bir daha musiqini verin. Gel otur yanıma, derdimi dinle. Canım dediklerim vurdu be usta. Göz yaşın kaldıysa ağla benimle. Canım dediklerim vurdu be usta. Göz yaşın kaldıysa ağla benimle. Canım dediklerim vurdu be usta. Kimseler halim sormadı, eyvahsız günüm almadı. Tükendik bir şey kalmadı, bu nasıl yaşamak usta? Eh, bu nasıl yaşamak usta? Ben neden geçtim, sen neden sevmem? Senden kafamda, ömür şahnemde. Fit dövler, çık bana düşse de. Hakkını helal et, helal et olsa. Vakit dövler, çık bana düşse de. Hakkını helal et, helal et olsa. Təşəkkür, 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 təşəkkür. Möhtə, belə səsi niyə batırdınaq istəyirdiniz siz? Məsə Allah götürər bunu. Allah götürər insanın təmiz balasına aparıb çirkaba soxmağı. Allah götürər bəs kiminsə evini yıxmağı. Allah götürər bəs kimisə aparıb uçurma yuvarlamağı. Allah götürər bəs kiminsə ev yıxanlıq eləməyi. Allah götürməz, paxıl artmaz. Paxıl artmaz, bunu bilin. Qəlbi xəbis insan artmaz. Allah o təmiz qəlbli insanı çuxurdan da qaldırıb çıxardıb qoyacaqdı, bir yerdə saxlayacaq, deyəcək, bax, bu mənim bəndəmdir, məndən icazəsiz. Mənim iznim olmadan bunu kimsə vura bilməz, kimsə indirə bilməz, kimsə yıxa bilməz. Mümkün deyil. Amma Allah yıxmazsa yıxa bilməz. Bu arada təşəkkürümü bildirmək istəyirəm. Qısaca sponsorlarımıza həmən reklamlara ayrılacaq. Referans, Toğuz və ətraf rayon sakinlərinə şad xəbər çatdırır.
Referans Tovuz Tibb Mərkəzinin açılışına sayılı günlər qaldı. 13-14 sentyabr tarixlərində referansın Bakıdan dəvət olunan təcrübəli həkimləri ödənişsiz qəbullar həyata keçirəcək. Həmin günlərdə pediatr, cərrah, mama ginekoloq, endokrinoloq, nevroloq və UZI mütəxəssisi tərəfindən müayinələr aparılacaq. Həkim qəbulun əvvəlcədən yazılmaq mütləqdir. 070-359-0033 telefon nömrələridir. Osteoxondroz, əzələ spazmı, onurğada disk yırtıqları, protruziya, üçlü sinir və üzü piclərindən əziyyət çəkənlər, bel, boyun, çiyin və diz ağrılarından şikayətçi olanlar, müalicə üçün gedəcəyiniz bir ünvan, bu da rəhim atəş fizioterapiya və rehabilitasiya mərkəzidir. Yırtıq əməliyyatından sonra qaran ağrılar, əzələ zəifliyi sizi narahat edirsə, yalnız bu mərkəzə müraciət etməklə bu ağrılardan xilas ola bilərsiniz. 074-01-00 telefon nömrələrdir. Qısa bir aradan sonra biz canlı bağlantı eləyəcəyik, amma canlı bağlantıdan öncə burada hələ danışılanlar var və həmin anons, mən o məşhur dostumdan, buradan indidən üzr istəyirəm ki, ondan izinsiz bunu etmişəm. O onun doğmasıdır, əzizidir. Amma mənə aidiyyəti yoxdur. Demişəm, bu il duruşma, duruşma, sluşma, sluşma, iş-işdir, dostluq, dostluqdur. Hə? Bəli, bu peşəkar fəaliyyətlə bağlıdır. Mən bunu heç vaxt heç nəyə sata bilmərəm. Gələnlər kimlərdir, birazdan biləcəksiniz. Və bugün studiyamda Anar da var. Anarı da salamlayıram. Anar, xoş gəlmişsən. Sənin başına gələnlər də orada oturubdur, yuxarıda. Gördünüz Anarı. Nələr gəlib Anarın başına, niyə gəlib bura? Onun iki gül balası da bugün buradadır. Nələr olubdur, birazdan danışacaq Anar da. Və qardaşımızın başına gətirilənlər. Canlı bağlantımız olacaq. Diqqətlə izləyin. Bu canlı bağlantı dünəndən od kimi püskürən bir insanla bağlıdır. Deyib danışacağım mən hər şeyi. Mən də gözləyirəm. Ekranda gördüyünüz xanımın valideynləri gəlibdir, buradadılar. Zəhmət olmasa mikrofonu götürün xanım. Neçə gündür itib qız mikrofonu? 3 gündür. 3 gündür. Hardan? Sentyabrın 7-sində gedibdir. Hardan gedibdir? Evdən çıxıb yoxdur. Eviniz harada ya olur? Pirşağada. Pirşağada. Səhər tezdən gedib, axşam gedib. Saat 1-in yarısı. 1-in yarısı. Gəlin yemək verib, sonra da deyib gedim yoxuyum, çay verim, baxıb ki, yoxdur idi. Evdə heç kim yox idi, gəlinlə ondan başqa? Gəlinlə başqa heç kim yoxdur. Ruhi xəstə idi də? Ruhi xəstə idi. Bəs nə yerləşdirməmişdiniz xəstəxanaya? Xəstəxanaya niyə qoymamışdınız? Götürmədilər. Məşləqəyə apardım. Müraciət elədim ki, bu xəstədir də, buna biraz müalicə lazımdır. Özüm də işləyirəm, uşaqlarım da xəstədir. Onlardan ötəri çalışıram ki... Niyə götürmədilər? Dedim, siz qazağın şeyində, şotundasınız. Hə, qeydiyyatda qazaqda olub ona görə. Qazaqda. Onun fərqi varmı? Əraziyə görə. Bəs niyə ora aparmadınız? Özüm Bakıda işləyirəm, ona görə. Nə olar, Bakıda işləyəndə ayda bir dəfə giyib dəyib gələrdin də? Da dedim, özümün yanımda dursun, da evimiz də Bakıdadır. Yanında dura bilmir, axı hanım, başına dönüm sənin. Bəs yanında nətər durmur, axı görürsən, bax, yanında qalmır. Birinci dəfədir gedir evdən? Birinci dəfədir. İlk dəfədir? İlk dəfədir. Heç bir qonumda, qonşuda görənlər olubmu? 585-ə minifdir, görən olub, deyib ki, onun valideyni bunu gəzir. 185-ə minib, nömrəli maşruta. 537-dən düşüb, 585-ə minib. Aha. Avtobusun içində də bir oğlan var, deyibdir ki, bunun valideyni gəzir. Polisə müraciət edibdir. Bunu aparın, polisə təhvil verin. Deyib, yox, mənim vaxtım olsa verəcəm, olmasa yox. Avtobus sürücüsü deyib. 585. Bəs hara sürüb aparıb onu? Bilmirəm, da bundan məlumatım yoxdur. Videosu var. Videosu var? Var mı sizdə? Bəli. Ver baxım hələ. Telefonu gətirin, baxaq. Videosu var avtobusun içində. Qızı çəkiblər avtobusun içində. Avtobusu da... Yenə sağ olsun, vətəndaş çəkib də, yenə sağ olsun. Adamın telefonunu gətirin bura ilçin, zəhmət olmasa. Hər burada o vətəndaş öz mövqeyini qoyur ortaya zarbə. Çox sağ olsun. Sağ olsun, valla çəkib də. Çəkib onlar biraz rahat olurlar ki, yəni ən azından sağdır. Qonşu deyibdir, qonşu deyib ki, bu uşağı mən tanıyıram, deyib, çüşkə gedək, mama səni gəzir. Gətirmə telefonu. Ver qardaşı açsın videonu, baxın.
Bu video təqribən zarbi nə vaxt çəkilib? İtdiyi gün çəkilib də. Dünən? Dünən. Ha, itəndən iki gün sonra. Bir gün... Bəs o qonşu heç olmasa onu alladardı da, ver baxım hələ. Bəs heç olmasa alladıb düşürdərdi da, nə bunun? Səsi də var. Hə? Bu yəni, Zahir bəy, bu video səs verir ki, bu adam hal-hazır. O başı yaylıqlı olan, yoxsa? Saçdı? Saçı uzun yox, saçı kəsik. Hə, bu. Bəli, bax o. Səsi də var o, qonşunun səsi var ki, buna bax, polisə dəfil ver. Səsini də bu 585 nömrəli marşrutdur. Bəli, saat 8-ni səsi get göstərdim. Səsi göstərdim. Bu çəkən qonşudur? Bəli, çəkən qonşu da, qonşu deyir, çür... Ha, həm də eşitmir, həm də danışmır da. Qonşunun səsi var şoförə dediyini. Bunu bizim əməkdaşlara atın zəhmət olmasa, qoy, Elçin, gəl nömrəni ver atsın sənə zəhmət olmasa, ekranda verək. Ekranda... Ən azından zarbi, şofir, belə deyək ki, sürücü bir hərəkət eləməlidir, məlumat edin. Qonşunun özündə günah var ki, deyirsiniz qınamayın. Niyə bir 102 vermirdi özü? Öz apar post təhvil verərdi də. Adam agresivdir, qorxur yaxın durmağa, nə qarsın onu? Yox, avtobus sakit axı avtobusa. Sakitdir. Diagnozu var, Qazaqda yatıbdır, burada yox. Ruhu xəstə. Onlar əslində Qazaqdan, mən bildiyim kimi, napravleniya yazmalıdırlar məştəxəyə, uçota düşməli idi və bu formada məştəxə yox deyə bilməzdi. Apardım, yox dedilər. Diagnoz, hansı diagnozu qoyurlar? Ruhu xəstədir. Yox, ruhu xəstə... İndi salat bilmir də, yəqin adını bilmir nə yazılır. Yox, agresiya deyirsiniz, misal üçün, agresiv davranır və s. s. Bayaq, misal üçün, biz video baxdıq, onun şuuru çatır ki, avtobusa minmək lazımdır. Ya o dərəcdə, yəni ki, misal üçün, infantilik prosesi, uşaqlıq prosesi yaşamır. Bilir ki, avtobusa minmək Hanım, lazımdır. Hanım, nə vaxtsa dərman... Avtobusa ünvana çatmaq olar. Dərman yəni, uşaqlar da bilirlər də avtobusa minmək. Hanım, dərman təyin eləyiblər, adın qoyublar xəstənin, dərman içirdi. Bəli, içirdi. Uçudda var Qazaqda. Nə bilir ya adını axı adamı? Yox, lazım deyil adı. Əslinə baxın, yəni mütəmadi qəbul eləyirdi, yoxsa istəyəndə eləyirdi, istəməyəndə eləmir? Yox, dərməni qəbul eləmir, yeməyəndə, çayında. Yeməkdə zədə verilmişdi. Ona stasionar müalicə lazım. Hə, yəni bu yatmalıydı, xəstəxanada yatmalıydı, mütləq yatmalıydı. Yəni tapsanız bunu mütləq Qazaqda aparın, yerləşdirin, anam. Yəni dedim, burada da özüm də burada işləyirim, tez-tez gəlir. Mən başa düşürəm sizi. Mən sizi başa düşürəm. Tez-tez çağırır, məsələn, nə lazım olsa orada gəlir. Başa düşürəm. Hal-hazırda ekranlarımızda görürsünüz, kim görübsə 585 nömrəli marşrutda dünən olubdur. Bu da Binəqədi istiqamətindədir deyəsən, hə? Binəqədi istiqamətindədir. Kim görübsə xahiş edir, bizlə əlaqə saxlasınlar. Mümkündürsə rica eləyirəm. Əsməti axtarırıq və digər itkinlərimizi də verir. Mikrofonu ötürək zəhmət olmasa, biz indi canlı bağlantımızı təqdim eləyəcəyik. Diqqətlə izləyin. Hal-hazırda Şərəf, bax, yoldaşın sağalır, özünə gəlir. Barışmaq kimi bir meylin varmı, yoxsa? Hə? Niyə? Niyə, nə oldu? Allahın zülmü verir mənə. Hə? Zülüm verir mənə. O vəziyyətdə olanda zülüm verib də. İçməyəndə də verib elə. İçməyəndə də əziyyət verib sənə? Verib. Biraz möhkəm danışdı, yaxın saxla. Hə. İncidirdi sən içməyəndə də? Nə inirdi, nə deyirdi? Onun sözü ilə də gedirdi də, yəni küyülürlərdi hərə bir. O, bunun içində anası var? Yox. Anası mənə yaxşı oldu. Pis olmayıb? Yox. Bəs nə inirdi? Yaxşı, bu nə qarif də bu adamda, yəni... Mən var şans vermişim, neçə dəvə vermişim. Yəni, oğlum var, ailəniz var. Elnur, götür də mikrofonu. Sən barışmaq istəyərsən mi yoldaşınla? Qod danışsın, görə nə deyirdin, axırın gəlsin. Səbəbin örgən et. Səbəbi səndədir də, qardaşım. Yox, hanım, başa düşürəm. Səbəb mənə. İndi o burada birdən... Nəticə səndəki olan oğlandı, hələn kimi oğlandı. Qoyun desin də, deyən, de görürüm. Məllim, mən başa düşürəm siz nə deyirsiniz. Düzdür, səhv məndədir. Mən demirəm, səhv yoxdur məndə. Yox, səhv var, mən demirəm, mən özümü yumaq, ax qaşıldı. Sütdən çıxmış ax qaşıldı, görəm ki. Hə, sadəcə olaraq ki, orada bir səhv dedi ki, içməyəndə də olur. Birincisi, mən
Heyvan deyirəm ki, insan deyirəm. Mən birinin üstünə beşini də qoymaq var, bu məlumdur. Oğlum az yaş yox idi ki, mən yanımda idəndir. 13 yaşı, 14 yaşını keçmişdi. O yəqin çağırdı. Sən qaytarmaq istəyirsən bu xanımı geri? Mən uşaqlarıma görə, mən həyatımı, çünki mən bu bataqla düz özüm batırmışam özümü. Boşluğu mən içində tapdım. Şərəf. Qardaş, sənə bir şey deyim özümü. Mən bir dən şok məlumat verərəm, qardaş. Mən 9 il psixoaktiv maddələri istifadə eləmişəm, qardaş. 9 il ərzində. Və təsəvvür elə ki, indi misal üçün xanım da burada oturur. Qardaş, sənlə belə kimsə davranacaq. O necə davranmışsan o ilə, kimsə sənlə belə davransaydı. Necə bunu qəbul edərdin? Uşağa görə. Qardaş, sən istər istəməz bu insana travma qardaş gətirmisən. Elə ciddi travmalar gətirmisən. Biz səni bugünkü gündə qınamırıq. Mən də keçmişdə çox şeylər eləmişəm. Bugünkü gündən sonra sən niyə inəcəksən qardaş? Bu sənin çiyinə düşən bir məsuliyyətdir əziz qardaş. Mən Radəxan, sən istəyirsən mi barışsın? Müəllim, bir şeydə vurğulayım mı? Kimin nəziyyət çəkdiyini ki, heç kim heç bilməz. Mən nə çəkmişəm, özünüz də yaxşı bilir. Şərəf. 9 il o çəkibsə... Həm çəkmirsən, həm çəkdirmirsən. Yox, mən ona o qədər mən əziyyət çəkdirməm. Yalan söhbətdir bu. Sadəcə olaraq ki, bu qurulmuş bir oyundur. Sadəcə olaraq özü də yaxşı bilir. Kim yaxşı gündən qaçar? Hə, sadəcə olaraq ki, qodlanışım... Özü də yaxşı bilir. Görürsünüz reaksiya, xanım bayaqdan danışmır, bir dənə danışmaq istəyəndə ki, gör danışım. Bu, yəni ki, agresiv davranışdır, qardaş. Bayaqdan xanım danışmır. Yəqin bir dənə ki... söz demək istədi, gör danışım. Bu, sənin agresiv reaksiyandır, əzizim. Bilirəm, bir gün əzində insan sağalmır, qardaş. Mümkün deyil ki, sən rehabilitasiya keçdin və sən tam başqa bir insan olmuşsan. Amma bunun üstündə işləmək lazımdır. Öz səhvinə, yəni ki, rehabilitasiya prosesi Allah həmd olsun. Elçin qardaş, yəni ki, çox elmli bir qardaşdır və sənin məlumatı ötürü nə formada lazımdır? Prosta bunu istifadə elə, qardaş. Yox, bunu başa düşürəm. Elə. Sizi başa düşürəm. Mən demirəm ki, mənim hələ 2 ayım qalıb. Mən 4 aydır orada. Sağ olsun. Zahar bəy, onlar bir dəyə müdaxilə edeyim mən. Elnur qardaşımız, qardaşlar da bilir, bizdə proqram... Tam kurs 6 aydır. 4-cü ayında da Elnur qardaşımız bizdə son şans rehabilitasiya mərkəzindədir. Mən əminəm, mən inanıram ki, son şans rehabilitasiya mərkəzinin peşəkar kollektivi, təcrübəli mütəxəssislərin köməyi dəstəyi sayəsində Elnur qardaşımız 6 ayın tamamında cəmiyyətə tam normal, sağlam düşüncəli bir insan olaraq geri dönüş eləyəcək. Mən buna inanıram. Ama tam sağlamlıq üçün həm də ailə lazımdır da yanında. Bütövlük üçün ailə lazımdır. Yarımçıq qalmamalıdır. Sən bir düşün, Şərəf. Mən qayıdacam sənə. Amma mən hal-hazırda istəyirəm bir canlı bağlantımıza alo deyim. Çünki bayaqdan gözlədirəm o adamı və nəhayət ki, özü ilə danışacağıq. Axtarışlarımızı da görürsünüz ekranlarda. Müraciət eləyə bilərsiniz. Alo, eşidirsiniz məni? Alo, eşidirik, Zavr məlim. Nətərsən sən, Öbər xanım? Nətərsən, Zavr məlim. Mən yaxşıyam. Yaxşıyam, deyir ki, o belə əvvəllər məhtub yazanda deyirlər, mən sağ və salamatam, sizin də sağ və salamat olmağınızı o bir Allahdan arzulayıram. Belə məhtub başlayırdılar. Dünən gəlininlə, qudan... Oğlum sanki oğlum. Nəvən, hamısı buradaydılar. Baxdın mı? Baxdım, Zavr. Heç bir Allah, heç bir anaya hələ bir şey göstərməsin. Prosta, onlar bir-bir hər şeyi aldılar Əkbərin əlindən. Mən Əkbərimə yanıram. Adını aldılar, işini aldılar, vəzifəsini aldılar, anadan ayırdılar, qardaşdan ayırdılar, qohum ağrabadan ayırdılar. Ev vermişdiniz, Allah köməyiniz olsun. Evini aldılar əlindən. Bir dənə aparıblar, indi dünən də reşiddim. Mən işdən çıxmağını 5-ci gün bilirdim ki, işdən çıxıb da. İndi ancaq sizdən orada eşitdim ki, Moldaviyaya aparıblar. İndi bir dənə oradan aparıb, tikintidən başlığa atıb onu öldürmək istəyirlər. Çox xahiş eləyirəm. Ağır, necə deyim, üzrlü hesab eləyirəm. Mənim balamı qaytarın mənə. Necə öldürmək istəyirlər? Mən istəmirdim. Bax, hər şeyi dözdüm. İstəmirdim boşansınlar. Ailə qurmamışdılar ki, boşansınlar. O ana, bu qədər adamın ahın anası yerdə qalacaq, valla qalmayacaq.
Hamısı sizin sahibinizdə, hamı məni tanıdı, hamı yola getdim mən turuna, bacımla. Allah haqqı, hamısı, onu bütün cəmaat qarğışlayır. Təkcə mən yox. Bəli, mənim də dizim yerdən götürülmür, əlim göydən. O ilahi ilə Pərvini ömrümün axırına qədər qarğışlayacağım. Mənim ucuna balamı heç elədi, heç cürə. Hansı ana dözər? Əkbərin, Əkbərin getməyindən sənin niyə xəbərin yox idi ki? Sənə deməyiblər, yoxsa ümumiyyətlə əlaqəniz yox? Deməyiblər, bəs demirlər, bax, can. O demədi ki, ya, məndən niyə görüksüdürlər? O evi satdıqlarına görə mən onları danladım, Əkbəri. Şey danlayandan sonra, özü qız həmişə özü bilirsən də Əkbəri verir qabağa. Danladım onu, ondan da ad boyu verdilər, mənimlə danışmadılar. Soruşdum, təzə ev, mama təzə ev almışam, remont eləmişam. Dedim, propiska olmuşsan, dedi, yox. Dedi, dedim, adıvas almışsan, dedi, yox. Dedim, bu Pərvinin axı verdiyi evdir, anasının yanındadır da, yapışıq. Anası açıb göstərirdi mənə. Ki, ha, o ev onların evinə bitişik olan evidir, hansı ki onlara vermişdi, satıblar. Hə, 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 elə ilahənin öz evidir. Kirayə verirdi, 300 manatı kirayə verirdi, sonra da yığdı onları. Valla o gəlin gəlməyini də sözlə orada bildim ki, 22 gündən sonra getmişdi. 22 günün 12 günlə anasının evində qalmışdı. Mən ona nə zülüm vermişəm. Sən indi heç cürə o nəvəni gedib qucağına almaq istəmirsən, onu bir bağrına basmaq istəmirsən? O nəvə, bax, mənim birinci nəvəm var idi. Həmişə mənə Allah Taala bir darlıq verəndə bir dənə işıq şeyi verir ki, olsun. Bax, mən böyük oğlumun oğlunu birinci günü heç bir öz doğduğu ana görmüşdü, gəlin görmüşdü. Bir də mən gördüm. Birinci qucağını anasından sonra da yenə mən aldım. Bütün analara o arzunu arzulayıram. Bəs onu dünə mən buradan ekrandan göstərəndə sənin bir ürəyin atlanmadı ki, ay Allah, nə şirin nəvəm var, ay Allah, nə gözəl nəvəm var, ilahə adı da.